Fransanın France 24 kanalı Kəlbəcər rayonunun işğaldan azad edilməsi haqqında reportaj yayımlayıb. Reportajda Kəlbəcərin rəsmi Bakı ilə əldə edilmiş razılaşmaya əsasən Ermənistanın Azərbaycana təhvil verməli olduğu 3 rayondan ikincisi olduğu bildirilir. 6 həftəlik döyüşlərdən sonra Azərbaycanın öz mövqelerini möhkəmləndirdiyi vurğulanır. Kanalın Azərbaycandakı çəkiliş heyəti Azərbaycan ordusunun ermənilərin işğal altında olmuş Kəlbəcər rayonuna girməsi ilə bağlı məlumat verir. Qeyd edilir ki, 27 ildən sonra ilk dəfədir Azərbaycan ordusu rayona daxil olur və bu, əldə edilmiş razılaşmaya uyğun olaraq həyata keçirilir. Reportajda Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Vaqif Dərgahlının fikirlərinə də yer verilib. Sevindirici gündür, tək mənim üçün deyil. Bütün Azərbaycan ordusu üçün, o cümlədən xalqımız üçün çox sevindirici gündür. Düşmən qüvvələrinin, silahlıların oradan çıxarılması üç tərəfli bəyanata əsasən həyata keçirilir və bunun həyata keçirilməsini təminat kimi Rusiya Federasiyasının sülh məramları həyata keçirilir. Sur le bord de la route, un vieil homme ne peut retenir ses larmes. Gençliyimi onu da bilmirəm. Orada keçirdiyim günləri. Həyatımda ən xoşbaxt günümdür. Çünki mən yenidən öz 43 il yaşadığım torpağa qayıtmağa ümidliyəm. Ümid edirəm ki, tezliklə qayıdacağım. Reportajda həmçinin qeyd edilir ki, 1993-cü ildə Ermənistan silahlı qüvvələri Kəlbəcər rayonunu işğal edib. Nəticədə 10 minlərlə Azərbaycanlı rayonu tərk etməyə məcbur olub. Bugün həmin məcburi köçkünlər Kəlbəcərə qayıtmağa və orada yaşamağa hazırlaşırlar.